Nəğmə deyər şirin şirin, ay mənim ana kürüm, bəzəyisən sən bu elin, ana kürüm, ana kürüm. Nəğmərim, ah niyə nə üçün məni belə Çox tanınmış müğənnimiz, xalq və bəstəkar mahnıların məşhur ifaçısı İlqar Sadıqov bizim məkana gəlir. Xoş gəlmisən İlqar müəllim. Və mən səni alqışlayıram. Əslində təsadüf oldu. Dostum Abdullah ilə birlikdə idik və mən dedim ki, gedək kəndimizdə oturaq. Elə bir yer olsun ki, təbiətin qoyunu olsun, gözəl bir yer olsun. Və bura gələndə dəyərli dostum, qardaşım Elgünü gördüm. Elgünü çox istəyirəm. Niyə görə? Çünki o öz elini, obasını sevən insanlardan biri və birincisidir deyərdim. Və çox maraqlısı əslində orasındadır ki, əslində Elgün gözəl verilişlər hazırlayır. Çünki onun da nəslində böyük bir sənətkar, onun dayısı Tahir müəllim, Tahir Səmədov illərlə Azərbaycan kino studiyasının tanınmış simalarından biri olub və ölkənin şedevr aktyorları ilə, tanınmış simaları ilə birlikdə çox möhtəşəm onun işbirliyi olub və Elgünün o insanlar Elgünün də uşaqlığında böyük iz buraxıblar. Elgün də o böyük sənətkarların həmişə yanında olur. Əsim Balayev, Həsən Məmmədov və bu kimi digər Azərbaycanın məşhur aktyorları, məşhur simaları və çox haşiyə çıxmaq istəmirəm. Həqiqətən bugün kəndimizdəyəm, çox xoşbəxtəm və mən ümumiyyətlə kəndə, elə obaya mən də bağlı insanam, sevirəm və maraqlısı orasındadır ki, insan yaşlaşdıqca, insan artıq müəyyən bir yaşa gəlib çatdıqda artıq öz doğulduğu məkanı daha çox istəyir. Əslində bir neçə il edib gələ bilmirdim. Çünki bilirsiniz, mənim işlərim daha çox enerjikdir, daha çox belə deyək, mənim işlərim daha çoxdur, çatdıra bilmirəm. Çünki hər işlə o qədər xırdalıqlara qədər özüm məşğul oluram ki, vaxt çatdıra bilmirəm. Əslində də son zamanlar, o deyirlər, günlər qısalıb bir gün. 12 saat oldu deyirlər günlər. Və mütləq şəkildə dedim, bu illəri mən getməliyəm kəndə, ən azından bir həftə qalmalıyam. Gəlmişəm bir həftədə, artıq 3 gündür gəlmişəm, amma bir həftə burada qalacam, düşünürəm. Dünyanın hansı yerində olmağına baxmayaraq, doğulduğu kənd ona əziz. O qədər gözəl abu-hava var burada, əziz bizi izləyən dəyərli dostlar. Elgün çox doğru qeyd etdi, klassik musiqiləri və eyni zamanda akademik musiqini mən təbliğ edirəm, nəinki ölkəmizdə və ölkə xaricində də. Və maraqlısı oradadır ki, Elgün, hansı ölkəyə gedirəmsə gedim, hansı ölkədə konsertimiz olursa olsun, o qədər orada bizim rayondan olan bizim həm yerlilərimiz axtarıb məni tapırlar və məni çox istəyirlər. Və bir dəfə yadımdadır, 2018-ci ildə İsveçdə çox möhtəşəm bir konsert idi. Biz orada çıxış edirdik, dostlarım Çinarə Məhrizadə və mən və bir çox tanınmış simalar var idi. Təşkilatçımız mənə dedi ki, İlqar, burada ən çox soruşulan insanlardan biri sənsən. Tam səmimi olacağım, yəni halbuki o vaxtı o qədər də yəni tanınmışlığım yox idi. Amma konsert günü öyrəndim ki, sən demə, Malmo şəhərində salyanların sayı həddindən artıq çox imiş. Çox maraqlı bir göstəricidir və harda oluramsa olum, yenə də deyirəm, gəlib məni tapırlar. Buradan bütün yerlilərimizi mən salamlayıram, öpürəm onları, bağrıma basıram, sağ olsunlar. Bizdə nə olmasa da, o üzr istəyirəm, el arasında belə bir söz var, yerlibazlıq var. Doğulduğu kəndə gələndə ən çox axtardığı dostlarıdır, sinif yoldaşlarıdır. Həqiqətən də bu günləri Abdullah qardaşımız İlqar müəllimlə bir yerdədir. İlqar müəllimi adını eşidib gəlib. Həmişə İlqar müəllimi üstünlüyü odur ki, öz dostlarına dəyər verir, qiymət verir. İlqarla yoldaşlığımız uşaqlıq illərimizdən yəni davam edib, başlayıb. Həqiqətən də o yoldaşlığı biz itirmirik, yenə də davam elətdiririk. Sağ olsun ki, İlqar həmişə rayona gələndə həqiqi bütün dost yoldaşları axtarır. O cümlədən də mən onun içində olmaq şərti ilə. Allah canını sağ eləsin, biz onunla fəxr edirik.
İnşallah daha da yüksəklərə. Fiziki cəhətdən çox qüvvətli idi. O boksla məşğul idi. Və həmişə bir dava düşən kimi, bir şey olan kimi biz tez Abdullahı önə verirdik. Qeyd eləyək ki, yəni biz 6 oğlan idik sinifdə və xanımlar çox idi bizdə sinifdə. Amma belə deyək ki, çox maraqlı keçib həqiqətən. Yəni orta məktəb dövrümüz, ümumiyyətlə bizim sinifimiz çox maraqlı idi. Və mən buradan sinif rəhbərimiz Məxbura müəlliməni salamlayıram, ona can sağlığı arzu edirəm. Məxbura müəlliməni həqiqətən biz çox istəyirdik, o da bizi çox istəyirdi. O xüsusən oğlanlara daha çox qayğı göstərirdi, bizi daha çox istəyirdi. Çünki onun da daha çox istəyirdi. çünki onun da öz 3 oğlan övladı var idi. Var belə deyək. Allah can sağlığı versin və təbii ki mən bura gələndə hər dəfə Elgün Məxbura müəlliməni də yoxlayıram. Ondan da övladlarından da tez-tez zəng edirəm, xəbər alıram onu. Və ümidvaram ki, yaxşıdır inşallah. Gedib ona yenə də deyəcəm inşallah, yoxlayacağam onu. Və Abdullahın sözünə qüvvət, orta məktəb dövrümüz çox maraqlı keçib. Çox gözəl keçib. Və uşaqlar hiss eləyirdilər ki, yəni bilirdilər ki, İlqar nəsə eləyəcək də, yəni İlqar çox şıbdaşırdı da sözlə. Yazırdım, yaradırdım, oxuyurdum. Sevirdim musiqini, bütün tədbirlərdə çıxış edirdim, iştirak edirdim. Və onun nəticəsidir ki, bugünkü gün nəsə etmişəm deməzdim, inşallah edərik. Azərbaycan musiqisində, Azərbaycan incəsənətində inşallah ki, biz də öz töhfəmizi verib Azərbaycan musiqi tarixinə az da olsa, qısa da olsa öz adımızı. Amma öz utanır, düzdür. Çox sadə insandır, biraz utanır. Amma Elgün mənim, inan ki, valla tam səmimi deyirəm, Abdullah o qədər etibarlı insandır. O qədər halallıqdan, gözəllikdən doğulmuş çox ən yaxın dostlarımızdan biridir. Burada dostlarımız, əzizlərimiz çoxdur, heç kim inciməsin. Təbii ki, amma mən hər dəfə bu tərəfə gələndə Abdullah'ın yığıram və digər dostlarımızı da yığıram. Sağ olsunlar, yəni hamı görüşür, görüşmək istəyir, bilirəm. Amma ola bilir ki, vaxt qıtlığından yenə deyirəm, mən tez gedə bilirəm, olmur, alınmır. Amma Abdullah hər dəfə mən bura çatanda deyir ki, İlqar, sən buradasan, mən görüşmək istəyirəm. Görüşürük tez-tez. Yəni bugün də görüşdük, gəldi dəyərli dostumuz Elgünün yaratdığı, qurub qoşduğu bu gözəl, bu möhtəşəm məkana. Və deyim ki, Elgün, burada bir doğmalıq var. Burada bir səmimiyyət var, burada bir rahatlıq, bir konfor hiss elədim. Çünki burada bizim kəndimizin digər nümayəndələri də oturublar, istirahət edirlər, mədəni istirahət edirlər. Öz vaxtlarını çox gözəl keçirirlər və təbii ki, bu sənin kübarlığından qaynaqlanır ki, sən belə bir gözəl məkan yaratmışsan. Mən sənə təşəkkür edirəm buna görə. Abdullah'a təşəkkür edirəm, məni bugün bura gətirdi, çox sağ olsun. Və elə düşünürəm ki, bizim qarşıda çox möhtəşəm çəkilişlərimiz olacaq. İstifadə edib, bugün bizim qazandığımız bütün uğurlara görə Səlyan rayon Qızağac kənd orta məktəbinin bütün müəllim kollektivinə təşəkkür edirəm. Allah Taala dünyasını dəyişən bütün müəllimlərimizi rəhmət eləsin. Qalanlarına can sağlığı arzu edirəm ki, həqiqətən də bu günləri kəndimizin inkişaf edən, kəndimizin bu günləri adını ucalarda daşıyan bütün insanların hər kəsimin borcudur ki, bizim müəllimlərimizi yad eləyək, onlara qiymət verək. Çünki bu günləri qazandığımız bütün uğurlar bizim müəllimlərimizə bağlıdır. Tarixə yazırsınız. Borcumuzdur. Və mən izləyirəm Elgünün bütün belə deyim, müsahibələrini izləyirəm. Elgün, çox sağ ol. Sənə təşəkkür edirik. Ölkə ziyalılarımızdan, rayonumuzun ziyalılarından, ümumiyyətlə bizə elm örgədən, təhsil örgədən bütün insanları işıqlandırırsan. Və sənin buna böyük həvəsin var. Mən bax bunu sevirəm. İnsan bu işi sevir. Bu işi çox sevir. Və bugün bizi də dəvət elədin. Təşəkkür edirəm. Əslində eksprompt idi bu. Təsadüfən yaranan bir səmimi bir söhbət oldu və səmimi söhbət oldu. Həqiqətən də günləri hər şey zərurətdən doğur, amma bugünkü səmimiyyətimiz təsadüf oldu. Həqiqətən də səmimi görüş, rəsmiyyətdən uzaq, həqiqətən də adama çox xoş gəlir, açıq danışmır. Adama həqiqətən də daha rahat olur, daha çəkinmir.
İlqar müəllim, təşəkkür edirəm. Var olsun. Abdullah, sizə təşəkkür edirəm. Həqiqətən xoş oldu. Çox xoş oldu ki, bu gün bizim belə bir səmimi görüşümüz oldu. Çox sağ olun, var olun. İnşallah gələn görüşlərə. Alqışlar sizə. Təşəkkür edirəm. Təşəkkür. Bəzəysən sən bu elin, ay mənim ana külüm. Sən İlqarın ürəyisən, arzususan diləysən. Sən el günün ürəyisən, arzususan diləysən. Bu son şansımmış bilmedim. Başkası girmez kalbime. Ben eşkı senden bilmişim. Ürək həvəssiz axtarır səni. Güneş değil bu eşq olub qaranlığım mənim. Qaçdı sevginin dadı, ayrılıqsa yoldadır. Gəl düşmən olmadan ayrılaq, söhbət ondadır. Sözlərim, duygularım, bütün hislərim sənin. Tanrıdan son dəfə geri istedim səni. Gedişin yadımdadır, gözyaşım hatırladır. Bu seferli her şey geri döndürmek kısmet olmadı. Hardan bileydim